Salamlar, hoş geldiniz kanalıma. Bu vlogda qonaqlarım gəlir deyə onlar üçün bayram süfrəsi hazırlayıram və hazırladıqlarımı sizlə də paylaşıram ki, yaxında gələn bayram süfrənizə bir ideya olsun. İlk öncə tortdan başlamaq istəyirəm. Çötük tortudur bu, yəni çötük formasında. Çox sadə hazırlanışı var, hər xanımın evdə asanlıqla bişirə biləcəyi bir tortdur. Ona görə istədim hazırlayayım, həm də sizlə paylaşım. Baxın, aralarını qat-qat görürsünüz. Çox rahat başa gəlir. Hər hazırladığım tortdan, salatdan qısaca paylaşıram. Bu tortu yığmaq üçün bizə 2 dənə nazik biskvit lazımdır. Hər biskvit üçün lazım olan ərzaqları indi mən sizə göstərirəm. 2 ayrı-ayrılıqda bişirəsiyəm. Yəni 2 dəfə də bir dəfə hazırlayıb bişirəm, sonra 2-ci qatı bişirəm. Hər biri üçün ayrı-ayrılıqda, məsələn, 2 təpələmə dolu qaşıq kraxmal, təpələmə qaşıq, yəni 40 qram, əgər qram ölçə bilirsinizsə. 1 çay qaşığı kofe, 1/2 çay qaşığı qabartma tozu, 1 də 70 qram un, 70 qram un, bu 200 millilik unun elə bir başından əksik götürmüşəm bu qədər. Belə deyim də 200 qramlıq stakandan 1/2 stakan kimi un. Əliyirəm üstünə, quru ərzaqları qarışdırıram. Mikserlə də 3 yumurta ilə şəkər tozunu qarışdırasıyam. İçin bitti, duz əlavə edirəm. Quru ərzaqları burada qarışdırıram bir-birinə. Mikserdə 3 yumurta ilə 1/2 stakan şəkər tozunu çırpmaq lazımdır. Əgər sizin, yəni tam ağarana qədər çırpmaq lazımdır. Deriniz yaxşı deyilsə, yumurta ağını ayrı, sarısını ayrı çırpın. Mən ikisini bir yerdə çırpıram. Bu arada mikserimi soruşanlar üçün, bunu hədiyə etdikləri üçün mən çəkib göstərə bilmədim aldığım yeri, qiymətini. Amma Philips-indir, 900 watt gücü var, kombayn şəklindədir, çox da razıyam, yaxşı işləyir. Yəni ki, çox hər vlogda soruşanlar olur. Ümumiyyətlə, yaxşı markadır. Belə mən 1/2 stakan şəkər tozu, 3 yumurtana qəşək çırpıram, ağarana qədər dediyim kimi. Yaxşı çırpmaq alınmırsa mikserinizdə yumurta ağlarını ayrı, sarısını sonra üstünə əlavə edin. Çox da qəşək çöpükləndi. Baxın, nə tər qatılıqdadır. Mən indi bu qaşıq-qaşıq bu qarışımla əlavə edirəm. Mikserin zəif xodunda qarışdırıram. Ya da əldə qarışdırmaq. Daha mən buradan çıxarmam, elə burada zəif xodda qarışdırıram. Çağı sərdiyim soğan üstünə xəmiri əlavə edirəm. Kofem yaxşı əriməyib xəmirin içində, ona görə belə qara-qara qaldı nöqtələr. O birisi ikinci partiyanın kofesini cilləşirəm ki, süzgəcdən keçirdim onu da. Ki, tam xırda şəkildə, ovuntu şəklində tözülsün. 100 milli qaymağı isitmişəm üzərinə, 1 paçka 1/2 şokolad krem hazırlayıram. Şokolad əriməlidir bu qaymağın içərisində. Qaymağı qaynatmaq olmaz, qaynayan temperatura kimi qaynarladıq, ocaqdan götürmüşəm. Şokolad yaxşı əriməsə, mikrodalğalı sobadan da istifadə eləmək olar. Qarışdırıb təmiz şokolad həll eləyəndən sonra qoyuram bir qıraqda soyulsun. Bir də kremi düzəldəsiyəm. Bir banka bişmiş tuxşonka ilə 200 qram yağdan. 200 qram otaq temperaturunda yumuşalmış yağ götürmüşəm. Bir qutuda bişmiş qatlaşdırılmış süt krem üçün lazımdır. Bir də bayaq hazırladığım qaymaqda əritdiyim şokolad üçündən krem hazırlayasıyam. Qoyun bu ağarasın, qalın açılsın. Hə,
Mənim iki dəfəyə hazırladığım tortun qatları hazırdır. Tamiz soyuyandan sonra onları çağızdan ayırıram. Yəni isti-isti büşməyə heç bir ehtiyac yoxdur. Soyuyandan sonra belə çox asanlıqla rulet şəklində burmaq, büşmək mümkündür. Mənim soba listimin eni 30 cm, yəni 30 cm enində yaymışam. Və hər birini enindən 10 cm olmaqla 3 hissəyə ayırıram. Yəni uzun istiqamətində en tərəfindən 10-10 hər birindən 3 hissə kəsirəm və tortu bu şəkildə yığıram. Xətçikdən istifadə elədim, işarələdim ki, düzgün kəsim xətləri tortumuzun formasında əyrilik yaranmasın. Da kremimiz biraz daha dinlendi. Soyucuda saxladım, özünə gəldi. Çox tatlı, güzel krem alınır. Tortun qatlarını ya şərbətlə, ya da adi sütlə çox olmayan şəkildə iridirik. Eğer çox eləsə, büçərkən qırıla bilər biskütlər. Və üzərinə kremlə bərabər şəkildə çəkirik. Belə bütöv çəkib sonra ayrı-ayrı büçürəm ki, asan olsun. Baxın, bir qırağından təkər kimi büçməyə başlayıram. İkinci bisküvi də eyni şəkildə büçürük. Kremləyib. Belə çox sadə asandı yığılmağı. Ve tortumuz hazırdır. Bu ölçüde alınır. Baxın, bu adısı 10 metrli tortudur. Çok doyumcu tutumlu tortudur. Daha büyük istesiniz, bir belə qat daha 3 yumurta ile olan reseptle bir qat daha pişirib əlavə edə bilərsiniz kənarlarına. Ve kənarlarına krem çəkib hamarlayıb. Qoyuram biraz sərin yerdə. Tort özünə gəlsin, krem bərtsin. Yağlı kremdir deyə krem donur. Donandan sonra götürüb üzərindən nazik qat çox az olmaqla hamar kəsirəm ki, üzəri cızıq-cızıq xət-xət kötük kimi görünsün həm də səliqəli görünsün. Və üzərindən kəsdiyim hissəyə biraz da peçeni qırıntıları əlavə edib əlimlə şam qozası forması vermişəm. Qayçı ilə belə kənarlarından kəsirəm qozaya bənzəsin daha çox. Üzərini də kakos əpir, tortu bunlarla bəzəyib dekor eləyəsəyəm. Bir də qumbala mastika vermişəm ki, mən tortu pişirənə qədər, sən də mastikadan şaxta baba düzəld, tortumuzu bəzəyək bu şəkildə. Bu da bizim tortumuz. İnanırım sizi, həm çox bayram əhval ruhiyyəsi yaradan tortdur. Həm çox sadədir, həm evində hazırlaya bilən, tez başa gələn, həm də ki, dadlı da, olduqca dadlı kremdir. İndi salat yığıram. Göbələkli salat da mimoza salatına da oxşuyur. İstədim salatı yığmağını sizinlə də paylaşım, maraqlı olanlar üçün. Ərzaqları tez göstərirəm. Burada yer çöçüdür, kartofdur, toyuq və ya mal əti bişmiş. 3 dənə yumurtadır, 1 hissə pendirdir, istifadə edəcəyim. Bir də marinadlaşmış soğan, marinadlaşmaq üçün qoymuşam. Burada su, sirçə, şəkər tuzu, bir də duzdur. Bu da 20-25 dəqiqədən suyunu süzəsim salat üçün. Bir də üzərinə çişni, şüyür, petruşka, göy soğan hansından varsa xırda-xırda doğrayıb. Nə tər yığıram, altdan göbələkləri yığıram, sonra qabı tərsinə çevirəsim. Bağçası, belə adlanır salat, görünüşü üçünə görə. Belə göbələkləri altdan yığıram. Qalanları da qat-qat-qat-qat üstdən yığıb, sonra qabı tərsinə başqa bir boş qaba bir müddət sonra çevirəsiyəm salat özünü tutandan sonra.
Belə eləyək yaxşı. Hər tərəfinə çatsın. Bir konserva göbələkdir bu. Yəni qızarmışdı ya, konserva göbələkdir. Ona görə də elə bir qabın içindən bu qədər çıxdı. Bu qədər istifadə eləyəsəyəm. Belə. İndi bunun üzərinə göyərti doğruyuram aralarına, boşluqlarına. Sonra da pendir süzgəcdən keçirəsəyəm və qalan ərzaqları qat-qat yığasıyam. Hamısını geniş göstərmək istəmirəm, vaxt aparır deyə hazır bir də göstərəsəyəm. Xan göbələkdən sonra göyərtini doğrayıb aralarına yığdım. İndi bu qatdan sonra biraz mayonez çəkib kartofu çurkadan keçirmək istəyirəm ki, salata tərsinə çevirəndə bu göyərti göbələk boş qaba yox, kartoşkaya yapışsın. Yəni salatın özünə yapışıb çıxsın boş qabda. Belə çox az aralarına mayonezləyirəm. Əvvəl mimoza salatı istəyirdim eləyim. Sonra fikirləşdim ki, bunun həm görünüşü gözəldir göbələklə. Yəni göbələksiz götürsəz, adi mimoza salatına oxşayasdır. Mimoza salatı da şuba salatına bənzəyir. Sadəcə içərisində çoğundur. Daha balıqdan istifadə eləmirsən. Bir-birinə oxşayasın da bütün salatları. Yer çökünü, yumurtanı, pendiri, əti, soğanı belə bu şəkildə üst-üstə qat-qat yığasıyam. Aralarını mayonezləyə. Salatı yarım saat, heç olmasa yarım saat saxlayandan sonra kənarlarından bir bıçaqla gedirəm ki, qabdan asanlıqla çevrilsin. Boş qaba servis edirəm, başqa bir boş qaba. Salatımız. Kız, nətədə? Bu da bir salatımız. Belə bir salat eləmişəm. Bu da adlanır. Bu toyuğun döş ətidir, mayonezdir, qoz ləpəsidir, bir dişdə sarımsaqdır. Klasik, çox bildiyim salatlardan da çox sevilən. Bir də bunu hazırladım. 3 cür sezar salatı. Göbələk bir də bu. Bir də sezar salatı yığıram. Kələmdir. Salat. Mən kələm deyilməmişəm. Bunu çaşıram. Daha doğrusu elə kələm oxşayır deyə. Salat. Çaxı yarpağı. Belə ətlərdən düzürəm. Bunun yerinə toyuq əti, məsələn, qızarmış tavada orijinalda daha dadlı olur. Mən həmişəki kimi yenə toyuq dəyişdim reseptlərdə. Belə bişmiş mal ətim var idi, aşqarasından saxlamışdım. Belə. Sonra üzərinə yumurtalardan. Burada da bildirçin yumurtası, xırda yumurtalardan işlədirlər görünüş üçün. Bir də çeri pomidordan. Mən evdə olan yeri yumurtanı 4 hissəyə bölmüşəm. Bir də pomidorum həm çeri, həm də adi qırmızı pomidor var idi. Qarışıq eləmişəm onlardan. Belə. Üzərinə də sos gəzdirəsəyəm. Sosu da hazırlayırsınız. Yenə orijinalda da Sezar salatı biraz fərqli olur. Yumurta sarısından istifadə edirlər sosunda. Nəsə mən istifadə eləmək istəmirəm, risk eləmirəm. Hər halda dadlı dadsız olmaz. Çünki bu firma məşhur salatlardandır da. Yəni ki, belə restoranlarda ən məşhur salatlardan biridir. İnanmıram ki, pis alınar o şəkildə. Yumurta sarısından, amma ağız dadımıza uyğun sosa onu əlavə eləmək istəmirəm. Nə tər yığdım, sizə göstərdim. Fikir olaraq, həm rəngarəngdir süfrədə. Nədir bu son? Çünki bir suxariki. Suxariki də, hə, yaxşı yadıma sal. Salat üçündür də, buna qatıram. Salat.
Bir de çörəyi ya duxovkada qurudur ya da mənsimə hazır sifarişlərdən istifadə eləmək. Nurcuna ha. Bu da bizim salatımız. Sosu da qısa göstərim hazırlanmağını. Bir yemək qaşığı kimi bal qoy, əlavə elədim. Balı isitmişəm ki, durulsun, rahat olsun işlətmək. Limon soku üzərinə. Zeytun yağı. Bir, iki, üç qaşıq. Biraz mayonez və yaxud smetan. Kimə hansı xoşdursa. Mən heç salatı duzlamadım. Onu bir də qarçıtsa. Duzlamaq da istəmirəm. Çünki mayonezdir, qarçıtsadır. Bir də. Bu qədər bəsdir. Yarım çay qaşıq kimə. Həm də salatım su qoya bilər deyə. Süfrədə kim istəsə öz uyğun duzlayar. Hazırlayım, qoyuram soyuducuya və yaxud balkona soyuq yerə ki, axşama kimi yaxşı qalsın. Çələmlər əslində bunu yeyənə yaxın hazırlamaq yaxşı olar. Bu salatı obislərə baxma. Vaxtım yoxdur sadəcə. İşlər çoxdur. Hazırladığım şeylərdən istədim sizə də göstərim. Bir ideya kimi, fikir kimi, məsələn fikirləşirsiniz ki, bayramda nə bişirim, menyu yaratmaq istəyənlər üçün 300 salat hazırladım. Hər şey hazır, stolum hazır. Plovumu da dəmə qoymuşam. İlyas! Qonaqlarımız gəlir, onlar da düşdülər, mən də əlimi düşürəm onların qabağına. Gələn vlogda qaldığım yerdən davam edəcəyəm. Sağ olun, sağlıqla qalın, hələlik.